bir gün sizin de başınıza gelebilir. Al aşkım, buyurun şirini yiyin. Çok sağ olun. Özünüz bilin. Ha, özünü tarifle görüm. Ne diyeyim Cenab-ı Rastgar? Siz özünüz bilirsiniz. Ben herhalde bir ildi ki ofisinizde işleyirim. Ben özümle de yaxşı siz tanıyırsınız. Bak al aşkım, siz benim oğlum nima kadar mənə azizsiniz. Hiçbir farkınız yoktu benim için ama... Mən və ailəm bir ömür boyu birlikdə sakit və qalmaqal hadisələrdən uzaq yaşamışıq. İstəmirəm Allah eləməmiş elə bir məsələlər baş versin ki... Axı, cənab Rastqar, mənim işimdə eyib və irad var ki? Eyib və irad yox. Ancaq heç olmasa, bu məclisdə sizin ata və ananız iştirak eləsəydi, pis olmazdı. Mənim günahım nədir? Dəli şeytan deyir, gedib bir yumruq vurub ağzını burnunu partladım. Sən də ancaq elə bu işi bilirsən. Utanmaz durub gəlib bura, başa salacam onu. Əgər bir qurtum suyu onun boğazından keçməyə qoysam, atamın oğlu deyiləm. Şirkətdə abrına təyinə bükəcəm. Ağlayıc, bəsdi daha, qoy görüm nə deyirlər. Nə deyəcək ki, hə? Bu adamdır ki, sözlərinə qulaq asırsınız. Mən əgər atamın yerinə olsaydım, elə indi onu evdən çölə tullayardım. Ona deyərdim ki, sabahdan işə də gəlməməlisən. Mən bunları yaxşı tanıyıram. Bu bizim evimizə dilənməyə gəlib. Başa düşürsən? Ah, sənə qurban olum, Nimacan. Ayıbdır, eşidərlər. Bu eşitsin. Əslində eşitmək üçün deyirəm. Bilmirəm nə zamana kimi ata və anam üçün əziyyət çəkməliyəm. Oğlum, onlar sənin xeyrini istəyirlər. Mənim atam coğrafiya müəllimidir. Onun beyni o qədər dağ, daş və səhra ilə doludur ki, daha heç bir şey bilmir. Anam da ondan pis. Mən gözümü açandan bəri özəl şagird yetişdirirdi. Hər ikisinin də arzusu bu idi ki, məktəb müdürü olsunlar. Amma olmadılar. İstəyirdilər mən müəllimlərin üstünə girim, amma mən qəbul eləmədim. Çünki incəsənət oxumaq istəyirdim. Elə ona görə də məni evdən qovdular. İndi siz də buyurursunuz ki, onlar gəlməyiblər deyə mən pis iş görmüşəm. Gəl, al bu almanı ye, boğazını yaşla. Götür. Sağ olun. Mən Maral xanımı görəndə... Başa düşdüm ki, dünyada mənim üçün ondan yaxşısı yoxdur. Mən sizin kimi varlı deyiləm. Hər kim olsa düşünər ki, pul üçün gəlmişəm. Amma həqiqətən bu evə pul dalınca gəlməmişəm. Düzdür, sizdən maaş alıram. Amma məni aşağı yuxarı sizin verdiyiniz maaşa yaxın bir maaşla başqa yerə də dəvət eləyirlər. Sən qələt eləyirsən, əclaf. Atamın yanında oturub boş-boş danışırsan. Qalq görüm, sən həmin adam deyilsən ki, küçədən səni gətirib adam elədim. İndi mənim bacıma elçi gəlmişsən. Nima, ay vəhşi, gəl get görüm. Nima, əgər bir də ona əl qaldırsan, özün ölmüş ki. Ata, bu sənin pulunu istəyir. Niyə başa düşmürsən? Qalq, öldürdün. Get o tərəfə. Üç gün irmana getmişsən. İndi güc nümayiş eləyirsən, qotuluq edirsən. Gəl, ay axma. Bir də bu hərəkətləri səndən görməyim. Gəl, get itin. Hansı cəhənnəmə gedirsən, get. Qəbristanlığa. Cəhənnəmə, amma ehtiyatlı ol. Qəzaya düşmə. Sən get qızının dərdini çək ki, ata onun yazdıqları bəsləmə ruhiyyəsinə görə bir oğluya ərə verir. Mahmud, get gör nəfəs alır. Ay bala, bir yumruq deyib, güllə deyməyib ki. Nə olub? Mahmud! Əcəb müsibətə düşmüşük. Nima!
Bəli. Qızım, gəlmək olar. Ata, özünə əziyyət vermə. De görüm, nə olub? Sən bilməmiş olmazsan nə olub? Anan yəqin ki, sənə deyib. Yəni, Nima onu doğrudan vurub? Çox təəssüf ki, hə. Bu hadisə oldu. Sabah şirkətə gedəndə ona nəsə demə. Bəlkə üzü biraz göyərmiş ola. Ata, cavabımı bilirsən axı. Hə, bilirəm. Xahiş eləmək istəyirəm ki, özün araşla danışasan. Ata, xahişiniz biraz çox oldu. Mən araşla ancaq Şirzadın tamatı barədə danışa bilərəm. Biz ciddi danışırıq. Bəli, bağışlayın. Buyurun, atacan. Qardaşından yumruq yediyinə görə o səndən indi məntiqi bir cavab gözləyir. Əgər sən ona yox demək istəyirsənsə, bu yoxu heç olmasa onu elə de ki, ona pis təsir eləməsin. Ata, sənin üçün niyə bu qədər mühümdür? Birincisi, o cavandır. Qüruru var. İkincisi də ki, qardaşının elədiyi bu dəlliklər ucubatından ola bilsin ki, o ömrü boyu elçiliyə getməsin. Nə istəyirsən? Aç ana, mənəm. Sən daha mənim oğlum deyilsən. Neynəmişəm ki? Sən əskərliyə getməliydin. Sonra xaricə gedib dərsini davam eləməliydin. Nə üçün axı öz gələcəyinlə oynayırsan, Araş? Nə deyirsən ana? Sən büyün rəisinin qızının elçiliyinə getdin. Yaxşı, bunun nə eybi var? Sən bütün sözlərini unutdun, Araş. Sən incəsənətə doktorluq almaq və universitet müəllimi olmaq şərti ilə getmədin. Yaxşı, nə əlaqəsi var? Sənin alacağın qadınla doktorluğu yuxuda görəcəksən ancaq. Aç ana, yorğunam. Atam dedi ki, ayağını evə qoysan, ayaqlarını qıracaq. Haradadır? Vərəqləri yoxluyur. Biz ömrü boyu vərəq yoxladıq ki, oğlumuz özünə görə bir adam olsun. Bu da axırı. Bilirsən, neçə həkim, neçə mühəndis bizim əlimizin altından çıxır. Və sözü oğlumuz necə? Kaş əlim sınıb, incəsənətə imtihan verməyə qoymazdı. Salam, xanım Hidayət. Salam. İclas başlayıb? Bəli, hamı sizi gözləyir. Üzünüzə nə olub? Heç nə, qəzaya düşmüşəm. Zəhmət olmasa deyin ki, iki dəqiqəyə gəlirəm. Yaxşı, baş üstə. Buyurun, xahiş edirəm. İcazənizlə. Xudahafiz, sağ olun. Təşəkkür edirəm. Tarixi nə vaxtdır? Bugünə. Afərin. Məndən incimisiniz?
Axı bundan daha axmaq yalan tapmadınız? Mən yalan danışdım, çünki sizin bir aylıq zəhmətinizin hədər getməsini istəmirdim. Elə bu. Aha, bəli. Həqiqətən sizə minnətdaram ki, məni düşünürsüz. Bəs əl-ayağını necə yığışdıracaqsınız? Nigaran olmayın, reklamlar budur da. Bir iş görürəm. Bunu buyurun. Dünənə görə də təəssüf eləyirəm. Mühüm deyil. Olan şeydir. Nima da dünən gecə evə gəlmədi. Məncə atamdan əməlicə qorxub. Əgər işiniz yoxdursa, mən gedim. Cənab Araş. Bəli. Siz o qədər yaxşısınız ki, hər bir qızın Allahındandır ki, sizlə evlənsin. Bu, yəni, cavabınız yoxdur? Baxın, mən ümumiyyətlə evliliyə hazır deyiləm. Nə sizlə, nə də heç kimlə. Maral xanım. Problem məndədir, sizdə deyil. Xahiş edirəm, bunu qəbul eləyin. Həmişə kiminsə mənə yazdığı gəlməyinə nifrət eləmişəm. Elə buna görə də heç vaxt ailə qurmayacağam. Mənim heç vaxt sizə qarşı yazıqlıq hissim olmayıb. Bağışlayın, ağa Araş. Darüş ağa dedi ki... Sən mənim dostumsan, yan imanın. O sənə dedi məni içəri buraxmayasan. İşləri körlədin, oğlum, körlədin. Axı, mən neynədim ki? Heç nə. Nima sənin qanına suyub. Deyir ki, canavar kimi onlara yapışmısan. Bir də ki, mən və Nima bura şərikik. Bilirsən, yəni nə? Yəni bu trenajor zalında onun 4 səhmi var. Amma mənim 2. Əgər o istəməsə, gələ bilməzsən. Məyər mən şəriyyəti zidd nəsə eləmişəm. Yox, ağacan. Ağla zidd hərəkət eləmsən. Axı, kim inana bilər ki, sən Araş Nimanın bacısına aşiq olmuşsan? Amma oldu. Nəyə görə? Ağacan, mən sənə necə deyim başa düşəsən axı? Əl çək ondan. Bu qız sənin işinə yaramaz. Axı, sənə nə olub? Kimə göz dağı vermək istəyirsən? Düşünürsən ki, onun puluna görə evlənmək istəyirəm? Yox, istəyirsən ki, bir filan qızla... Əstəxdurullah. Bilirsən, bu sənin işinə yaramaz. Unut onu. Niyə? Çünki əlildi. Bəli, ona görə ki, əlildi. Nədir? Nima səni bugünə salıb? Mən mütləq maralla evlənəcəm. Bugün də buraxmasa, sabah bacısının yoldaşı olanda mütləq buraxacaq.
Getmirik. Məncə planını başa düşdüm. Bərəkallah. Bu qədər ağıllısan? Amma düşündüyün kimi deyil, Maral xanım. Mənə həqiqətən xoş keçir. Belə olacaq. Mənimlə həyat bu cürdür. Həmişə əli arabamı itələməlisən. Həmişə məni qorumalısan. Kənar baxışlara dözməlisən. Və min cür sənin bilmədiyin başqa şeylər. Mən səndən həyatı sevirəm. Hər nə cür olursa olsun. Əminsən? Gəlin paltarı geyməyəcəyəm. Toy da eləməyəcəyəm. Balayına da getməyəcəyik. Nə? Eşitdiyin. Ciddi deyirsən? Bəli. Bəs Nima nə olacaq? Dünən gecə atamla ətraflı danışdım. O özü Nimanı razı salmağı bilir. Yaxşı. Balayına nə üçün getməyəcəyik? Balayına? Çünki siz söz vermişdiniz ki, Şirzad Tamatının işlərini yerinə yetirəcəksiniz. Söz verməmişdiniz. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Cenab-ı Ağayı Muhammed Rastkar, mənə icazə verirsiniz? Buyurun Hacı Ağa. Xahiş edirəm məni vəkil eləyəsiniz ki, sizin xidmətinizdə olduğum Cenab-ı Ağayı Araş Həbibi ilə daimi və həmişəlik nigahınızı kəsim. Razısınız? Gəlin gül dərməyə gedib. Üçüncü dəfə soruşuram. Razısınız? Atam, anam və əziz qardaşım icazəsi ilə bəli. Bir salavat xətm edin. Allah razısınız? Bəli. Bir cam ayna şamdan, bir də ki bazar qiymətinə 514 ədəd qızıl pul başlıq parası ilə vəkili olduğum cənab Araş Həbibi tərəfindən qəbul Bəli. Edirəm. Salamu aleyküm. Ənkəhtul müvəkkiləti. Buyurun. Kimi? Xanım Maral Rastkar. Bir dəqiqə. Müvəkkili cənab Araş Həbibi. Ələl mehril məlum. Ələl şürutil məlumə. Qəbiltu nigahə li müvəkkili. Ələl mehril məlum. Zəvvəçtu müvəkkiləti. Ata. Bu nə qələt deyirsən? Evlənirəm, ata. Sənin ürəyin necə qəbul eləyir? Fikirləşirdim ki, bəylik kostümümü xarab elədin. Deyirlər, qan yaxşılıq əlaməti deyil. Abır həyası ilə necə oynaya bildin? Mən səni halal zəhmətimlə böyütmüşəm, nankar evlat. Al, ata. Ağzını şirin elə. Telefonuma zəng gəlir. Bəli. Səhv yığmısınız. O kişi kim idi? Atam. Axırıncı dəfə olsun ki, mənim işlərimə qarışırsan.
bağlama səhər sizə göndərilib. Salam. Tükündən birini yandırıblar. Hə. Mən də elə. Çox. Çox tez. Biraz mənə də çək. Bəsdi? Yox, bir dənə də. Tez ol, əlim ağrıdı. Bəli. Səhv düşmüsüz. Bu kimdir ki, hər gecə saat 11-də zəng vurur? Saat 11-dir ki? Uşaq olma. Bu yamaqlar bizə yapışmır. Sən dəyişmisən. Nə vaxtdan? Özüm başa düşməmişəm. Bilmirəm. Bəlkə əvvəldən də belə idin. Mən görmürdüm. Bütün bu töhmətlər hər gecə mənə zəng vurmağa həvəsi olan bir telefon xəstəsinin törətdiyi narahatlığa görədir. Gözlə. Sözlərini qutar, sonra get. Heç nə. Ancaq bilmirəm ki, sən bu işi niyə elədin? Hansı işi? Mənimlə evləndin. Onu aldım. Əcəb tülkü sən, Ehsən. Elə bu rahatlıqla. Ona nə dedin? Bu qədər dalınca süründüyüm elə o şeyləri. Dedim, yoldaşım əlildir, mənsiz yaşaya bilmir. Onlar da dedilər ki, düz deyirsən. Əgər sən əsgər getsən, arvadına bəs kim baxacaq? Bu da hərbi biletim. Yəni, bu bütün o toy, eşq və aşiqlik... Bütün bunlar bu işinə görə idi. Mən Avstraliyaya gedirəm, Dariyuş. Nəsimin yanına. Allah sənə lənət eləsin, kişi. Nəsimin rolu bu macerada nədir? Bunların hamısı Nəsimin planı idi. Əvvəlcə Nimaya dərs vermək istəyirdi. Sonra hekayə dəyişdi. Bir-birimizi sevdik. Nəsim, Nima ilə nişanları pozulduğu üçün ondan intiqam almaq istəyir. Sənə ilişib və arada səndən istifadə eləyir. Bunu başa düş, başa düş! O daha Nima haqqında düşünmür. Onun üçün daha Nima mövzusu bağlanıb. Hər halda birlikdə Avstraliyada evlənmək istəyirik. Namərd, bəs maral necə olacaq? Maral da bir müddət həyatın ləzzətini daddı. Əgər irəli düşməsəydim, heç vaxt gəlin olmazdı. Bilirəm, bu müddətdə onun üçün pis keçməyib. Mən sənə görə narahatam, Araş. Sən bu işlərinin cəzasını çəkəcəksən. Sən də atam kimi danışırsan. Düşünmə. Gəl Şirniyi. Hər kəsin bir qisməti var. Mənim marala ürəyim yanır. Yanmasın. Maral da elə bu iki ayda yaşadı. Səncə, əgər mən onu almasaydım, ər tapılardı ona? Bu iki ay ərzində də onun üçün az şey eləməmişəm. Avstraliyaya nə vaxt gedirsən? Sabah.
Biletim çoxdan hazır idi. Yalnız bunu gözləyirdim. Ki çatdı. Bunları uşaqlara verməyə gedirəm. Yaxşı. Hə, bilirəm. O nə deyir? Yox, yəni heç olmasa razıdır. Through the alarm clock. That baby kept me up all night. What baby? I don't know. Our neighbors have a kid. Our neighbors are 90 years old. You want to try and get the paint on the canvas? I like it messy. Oh, yeah? Araş! Araş, bir dakika bura gelersen. Nadi. Nə səs deyirsən? Bir dəqiqə oturarsan, sənlə danışmaq istəyirəm. Təsadüfən mən də sənlə danışmaq istəyirdim. Doğrudan? Hı. Onda əvvəl səndi. Əlköyünlük eləmə, de daha. Yox, yox, heç nə demə. Mənimki çox mühümdür, onu soruya. Səninkini isə əvvələ salırıq. De, tez ol. Mən bir həftəliyə Avstraliyaya gedirəm. Nə? Nəyə görə? Məni bir beynəlxalq reklam tədrisi sinifinə qəbul eləyiblər. Bir həftə təcrübə kursları üçün ora getməliyəm. Bunu indi deyərlər? Yaxşı. Dedim ki, əvvəl əmin olum, sonra sənə deyim. Onda nə vaxt gedirsən? Sabah axşam. Sən sabah axşam gedirsən, bunu indi mənə deyirsən? Yaxşı, dedim ki, bir həftəlikdir də. Yaxşı. Tamam, alıb. Zəng vurdun. Hər şey görülürsən ha. Bir az səbr elə. Mən uçuşumun saatını sənə dedim axı. Bəhanə axtarırsan ha. Mən də sənin üçün çox darıxmışam. Çox. Mən orada heç kimi tanımıram. Mən orada yadam ha. Mən də səni.
Salam. Salam. Deyirəm, bəlkə bu bir neçə günü mən də Atamgildə qalım. Yaxşı fikirdir. Sən nə vaxt gedirsən? Şirkətdən yola düşəcəm. Saat 9-da. Xoş keçsin. Sənə də. Sənə nə hədiyyə gətirim? Mən Avstraliyaya gedirəm, Dariyuş. Nəsimin yanına. Hamısı Nəsimin planıdır. Biz həm də aşıq olmuşuq. Əvvəlcə Nimaya dərs vermək istəyirdi. Maral da həyatın ləzzətini biraz dadıdı. Biz orada evlənmək istəyirik. Hamısı Nəsimin planıdır. Bah, bah, yüzünə. Bəzənmişsən, salamatçılıqla Avstraliyaya gedirsən. Sən burdan inirsən. Təsadüfən mənim də qədimdə bir dostum var idi. Avstraliyadadır. Nə maraqlı. Onun üçün nəsə aparmağımı istəyirsən? Çox üzdü sənə. Çox. Mən getməliyəm. Amma bizim hələ birlikdə çox işimiz var. Amma mən gecikirəm. Getməliyəm. Amma qalmalısan. Qalmalısan. Nədir? Yenə də bacının əlini vurmaq istəyirsən? Əgər bu dəfə maral desə... Əgər bir də maralın adını çəksən, dilini hulqumundan çıxararam, de görüm Nəsimi hardan tanıyırsan. Hə, de. Nəsimi hardan tanıyırsan. Nəsim? Nəsim kimdir? Melbourne aeroportunda səni göndərən Nəsim. Bunlar Nəsimin planı idi. Sən onu atdın, mənim yanıma gəldi. Çox dalğın idi. Ona kömək eləməyimi istədi. Mən də onu qəbul elədim. Səni əzmək istəyirdim, sənə nifrət eləyirdim. Niyə? Bir-birimizə aşıq olmuşduq. O məni ölkədən çıxarmaq istəyirdi. Mən əsgərliyə getməmişdim. O dedi... Dedi, əgər maralla evlənsən, bir oxla iki quş vurarsan. Mən də qəbul elədim. Bilirdim ki, sənin üçün maraldan daha mühüm varlıq yoxdur. Niyə bacım araya qatdınız, niyə? Niyə?
Sizə ümid verə bilmərəm. Bəlkə sağalar və bir gün yataqdan qalxa bilər. Bəlkə də bir neçə müddət sonra daha pis ola bilər. Daha pis? Niyə daha pis? Bəlkə də biraz çox xəstəxanada qalmalı oldu. O danışa bilmir. Təkcə reaksiyası bəzən kipriklərini tərpətməkdir. İndi dəqiq söz demək olmur. Ancaq onurğasının qırıntıları ciddidir. Bəlkə də heç vaxt yediyə bilmədi. Sizi tək qoysam da yaxşı olar. Hər şey düzələcək. Mən yanında qalaram. Yaxşı? Mən həmişə sənin yanındayam. Ancaq kaş ki o gecə sənlə Nim arasında nə baş verdiyini deyəydin. Əlbəttə, indi daha mühüm deyil. O sonuncu gecə sənə nə demək istədiyimi bilirsən? Bizim uşağımız olacaq. Xanım, bir dəqiqəlik gələrsiniz. Mən indi qayıdıram.